Dövlət Əbələdiyyə İdarəetməsi ixtisası universitetlərin iqtisadiyyat və idarəetmə fakültələrinin tərkibində olan bir ixtisasdır. Bu ixtisas tələbələrin ümumi idarəetmə biliklərinə yiyələnməsini təmin edir, özəl təşkilatların və dövlət orqanlarının ən səmərəli idarə edilməsi formalarını öyrədir. Yəni, burada səmərəli idarəetmə forması deyəndə, hər bir təşkilatın özünün qarşısında qoyduğu müəyyən məqsədlər olur və bu məqsədlərə çatmaq üçün ən az məsrəflərlə çatmağa çalışırlar. Və bu baxımdan Dövlət və Bələdiyyə İdarəetməsi ixtisası bu qarşıya qoyulmuş məqsədlərə çatmaq üçün görüləcək işlərin planlaşdırılması, kimin hansı işi görəcəyinin yerinə yetirilməsi, işlərə rəhbərlik edilməsi və ən son isə alınan nəticələrin dəyərləndirilməsi kimi funksiyaları icra edir. Bu baxımdan bu ixtisasın məzunları və bu ixtisasa yiyələnənlər həm dövlət orqanlarında, həm də özəl təşkilatlarda yuxarıda sadaladığımız funksiyaların həyata keçirilməsi sayəsində peşəkar biliklər və bacarıqlar əldə edirlər. Həmçinin bu ixtisasın məzunları istər dövlət orqanlarında, istərsə də bələdiyyə orqanlarında peşəkar idarəçilər kimi fəaliyyət göstərə bilərlər. Və dövlət qulluğunun təşkili və idarə olunması sayəsində də bu ixtisasın məzunları öz biliklərini və bacarıqlarını göstərə bilərlər.